Şehirleri diller ezberi olan, eserleri dövlət varidatı elan edilen Azerbaycan'ın ilk halk şairi, Azerbaycan Elmlər Akademiyasının həm təsisçilərindən biri Səməd Vurğun. Səməd Yusifoğlu Vəkilov 1906-cı il martın 21-də Qazax rayonunun Yuxarı Salahlı kəndində bəy nəslinə mənsub ailədə anadan olur. 6 yaşı olanda anası Məhbub xanım vəfat edir. Səməd atası Yusif ağanın və ana nənəsi Ayşə xanımın himayəsində böyüyür. İlk təhsilini doğma kəndində alan Səməd 1918-ci ildə Firudin bəy Köçərlinin təşkil etdiyi Qazax müəllimlər seminariyasına daxil olur. 1922-ci ildə şairin atası, bir il sonra isə nənəsi vəfat edir. Bundan sonra Səmədə və qardaşı Mehdixana, onların bibisi qızı Xan qızı Vəkilova qayğı göstərir. Cavanlara Xitab adlı ilk mətbu şeiri 1925-ci ildə Tiflisdə Yeni Fikir qəzetində çap olunur. Gənc şair öz xalqını, vətənini, doğma torpağının əsrarəngiz təbiətini sevdiyi üçün özünə Vurğun təxəllüsünü götürür. Digər bir versiyaya görə isə sevdiyi qıza ünvanladığı şeirləri Vurğun təxəllüsü ilə imzalayan şair bu adla tanınır. 1929-cu ildə Səməd Vurğun 2. Moskva Dövlət Universitetinin Ədəbiyyat Fakültəsinə daxil olur. Həmin illərdə yazdığı siyasi məzmunlu və lirik şeirləri 1930-cu ildə çap olunmuş Şairin Anda adlı ilk kitabında toplanır. Tərcüməçiliklə də məşğul olan şair Puşkinin Yevgeniy Onyegin, Şota Rustavellinin Pələng dərisi geymiş pəhləvan əsərlərinin tərcüməsinə görə mükafatlandırılır. Onun tərcümə etdiyi əsərlər arasında Nizami Gəncəvinin Leyli və Məcnun poeması da var. Vətən mövzusu isə onun yaradıcılığının əsasını təşkil edir. Bu qəbildən 1933-cü ildə poeziyamızın incilərindən olan bütün azərbaycanlıların əzbər bildiyi Azərbaycan şeirini qələmə alır. Gənc şairi daha çox məşhurlaşdıran 3-4 həftəyə qələmə aldığı Vaqif dramı olur. Şairin yazdığı Ananın Öyüdü şeiri 1943-cü ildə ABŞ-da keçirilən müsabiqədə dünya ədəbiyyatında müharibə mövzusunda yazılan ən qiymətli 20 əsərdən biri kimi dəyərləndirilir və New York'ta çap edilir. Abdullah Şaiqin baldızı Xavər Mirzəbəyova ilə ailə qurur. Onların Yusif, Aybəniz və Vaqif adlı 3 övladı dünyaya gəlir. Beləliklə də Səməd Vurğun Azərbaycan ədəbiyyatına 2 görkəmli şəxsiyyət, Vaqif və Yusif Səmədoğluları bəxş edir. 2 dəfə Stalin mükafatına layiq görülən şair 1953-cü ildə millətçilikdə təqsirləndirilir. Aygün poeması və Moskvada çap olunmuş Şairin Hüquqları məqaləsi kəskin tənqid atəşinə tuş gəlir. Kitablarına və dramlarına qadağa qoyulur. Şairə Bakı şəhərindən çıxmaq qadağan edilir. Lakin Stalinin ölümündən sonra bu tədbirlər həyata keçirilmir. Şairin 50 illik yubileynə hazırlıq çərçivəsində Azərbaycanın xalq şairi fəxri adı təsis edilir və bu ada ilk dəfə Səməd Vurğun layiq görülür. Mayın 12-si opera və balet teatrında təntənəli yubiley gecəsi keçirilir. Tədbirdən 2 həftə sonra mayın 27-si şair gözlərini əbədi yumur. Həmin an həyat yoldaşı Xavər xanım evdəki bütün saatları saxlayır. Səməd Vurğun mayın 30-u 1. Fəxri Xiyabanda dəfin edilir. Ölümündən sonra haqqında çəkilən Səməd Vurğun sənədli filmi Azərbaycanda istehsal olunan ilk sənədli televiziya filmidir.